Şəmkir rayonu Tatarlı kəndi yaxınlığında mürəkkəb reliefli dağlıq ərazidə yanğın hadisəsi barədə məlumat daxil olub. Yeniyavaz.com xəbər verir ki, bu barədə Fövqəladə Hallar Nazirliyi məlumat yayıb. Bildirilib ki, məlumatla əlaqədar Fövqəladə Hallar Nazirliyi Dövlət Yanğından Mühafizə Xidmətinin yanğından mühafizə bölmələri yanğın söndürmə işlərinə cəlb olunub. Hazırda yanğının söndürülməsi istiqamətində operativ və təxirə salınmaz tədbirlər həyata keçirilir. İlkin məlumata əsasən təqribən bir ha sahədə kalkus yanır. Əlavə məlumat veriləcək.